Ermənistan-Azərbaycan dövlət sərhəddinin Laçın rayonu sahəsində vəziyyəti gərginləşdirmək məqsədi ilə Ermənistan silahlı qüvvələrinin bölmələri növbəti təxribata cəhd göstərib. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Noyabrın 14-ü səhər saatlarından başlayaraq Ermənistan silahlı qüvvələrinin bir qrup şəxsi heyətinin və texnikasının Laçın rayonunun sərhədi istiqamətində cəmləşdirilməsi, o cümlədən təxribata hazırlığı bölmələrimiz tərəfindən müşahidə edilib. Ermənilərin növbəti təxribatının qarşısını almaq məqsədi ilə Azərbaycan ordusunun bu istiqamətdə yerləşən bölmələri təxirə salınmaz tədbirlər həyata keçirib. Əməliyyat şəraitinə uyğun olaraq Azərbaycan ordusunun bölmələri tərəfindən əvvəlcədən müəyyən edilmiş plana əsasən zəruri fəaliyyətlər icra olunub. Nəticədə qarşı tərəfin hərbi qulluqçuları ərazidən çəkilməyə məcbur edilib. Hazırda əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır. Qeyd edək ki, ötən həftədə Ermənistan tərəfi dövlət sərhəddinin Laçın istiqamətində 60 nəfər şəxsi heyət yerləşdirməklə təxribat törətməyə cəhd göstərmiş və iflasa uğramışdı. Müdafiə Nazirliyi tərəfindən bəyan edilib ki, Ermənistan tərəfinin bu kimi təxribatlarının qarşısı qətiyyətli alınacaq. Ermənistanın hərbi siyasi rəhbərliyi bu kimi hərbi avanturaya son qoymalıdır. Bütün bunlar bir daha onu göstərir ki, Ermənistan tərəfi iki ölkənin dövlət sərhəddinin danışıqlar yolu ilə delimitasiyası və demarkasiyasında maraqlı deyil. Bildirir ki, Ermənistan-Azərbaycan dövlət sərhəddində yaradılan istənilən qarşıdurmanın nəticələrinə görə bütün məsuliyyət Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşəcək.